Ötən gün Ruslan Nəsirlinin təqdimatında kanalımızda yayımlanan verilişdə vətəndaş Sərdar Əsgərov nevroloji dispanser və Mingəçevir şəhər icra başçısı haqqında müxtəlif fikirlər səsləndirmişdi. Acınacalı durumda, mümkün vəziyyət kritik həddədir. Dolanışı yox, iş yox, mümkün də travman uşaqlar baxırsan ki, amma iş axtarır, iş tapa bilmir. Ailəli insanlar da bərbat gündə yaşayır. Yəni vəziyyət budur. Mingəçevir şəhər icra hakimiyyətinin ictimai, siyasi və humanitar məsələlər şöbəsinin baş məsləhətçisi Tofiq Əsgərov məsələyə münasibət bildirib. O, icra başçısı və əməkdaşların ünvanına həqiqətə uyğun olmayan böhtan xarakterli fikirlərin təkrarən səsləndirilməsinə şərait yaradılmasından təəssüfləndiyini qeyd edib. Bildirir ki, vətəndaşlar Əsgərov və Hümbətovun fikirləri ilə bağlı icra hakimiyyəti bundan əvvəl 2 dəfə açıqlama verib. Təkrarən vurğuluyuruq ki, qüvvədə olan qanunvericiliyə əsasən vətəndaş işlə təmin olunmaq üçün müvafiq ərazi üzrə Dövlət Məşğulluq Agentliyinin filialına müraciət etməli, burada onun təhsili, ixtisası, əvvəlki peşəsi üzrə təcrübəsi və səhhəti nəzərə alınmaqla növbəlilik əsasında işlə təminatı məsələsinə baxılacaqdır. Əsgərov Sərdar Məhəmmədoğlunun qanunun tələblərinə qarşı çıxaraq 20 saylı ərazi məşğulluq filialında iş axtaran kimi qeydiyyata durmaqdan imtina edərək inadla işlə təmin olunmaq üçün icra hakimiyyətinin başçısının ünvanına böhtan yaxdırması və buna şərait yaradılmasının hansı məqsəddən irəli gəldiyi başa düşülən deyil. Özünün də itiraf etdiyi kimi, cinayət məsuliyyətindən yaxa qurtarmaq üçün saxta ruhi əsəb xəstəsi arayışı alan şəxsin mövcud qanunlara riayət etməməsi əslində təəccüb doğurmamalıdır. Bir daha bildirir ki, Mingəçevir şəhər ruhi əsəb xəstəlikləri dispanserinin verdiyi rəsmi arayışı əsasən Sərdar Əsgərov 2020-ci ildən üzvi mənşəli şəxsiyyət pozğunluğu, paranoyal xasiyyət dəyişikliyi diaqnozu ilə qeydiyyatdadır. Bu arayışın saxta olub-olmaması ilə bağlı hüquq mühafizə orqanları tərəfindən hazırda araşdırma aparılır və pozuntuya yol vermiş şəxslər öz cəzalarını alacaq. Bağçanın ərazisinin güya icra hakimiyyətinin başçısı İlham İsmailov tərəfindən özəlləşdirilərək satılması məsələsinə gəldikdə isə təkrarən bildirir ki, vaxtı ilə şəhərin Mirzə Fətəli Axundov küçəsi 6A ünvanında yerləşmiş 7 saylı uşaq bağçasının binası qəzalı vəziyyətdə olduğu üçün 2015-ci ildə Bəkirov 14 ünvanındakı istifadəsiz bina əsaslı şəkildə yenidən qurulmuş və 7 saylı uşaq bağçası həmin binaya köçürülmüşdür. Bağçanın qəzalı vəziyyətdə olan binası və ərazisi isə qanunvericiliyin tələblərinə uyğun olaraq həmin il əmlak məsələləri üzrə Dövlət Komitəsinə təhvil verildikdən sonra hərrac yolu ilə satışa çıxarılmışdır. Xatırladaq ki, İlham İsmailov həmin dövrdə Mingəçevir şəhər icra hakimiyyətinin başçısı olmadığı və yalnız 2018-ci ildə bu vəzifəyə təyin edildiyi üçün heç bir halda bu proseslərə aidiyyatı yoxdur. Korrupsiya hallarına dair ittihamlarla bağlı bildirək ki, əgər vətəndaş hər hansı idarə, müəssisə və ya təşkilatda korrupsiya faktı aşkar edibsə, bununla bağlı hüquq mühafizə orqanlarına müraciət edə bilər. İcra hakimiyyəti belə halların qarşısında alınması və kimliyindən asılı olmayaraq pozuntuya yol vermiş şəxslərin cəzalandırılmasının tərəfdarıdır. Seçki prosesi ilə bağlı bildirək ki, Mingəçevir şəhərində həyata keçirilən seçki prosesində icra hakimiyyəti qanunvericiliyin tələblərinə uyğun olaraq namizədlərin hər birinə təşviqat işinin aparılması üçün bərabər şərait yaradıb və bununla bağlı heç bir namizəddən şikayət daxil olmuyor, deyə Tofiq Əsgərov bildirib.